Salam değerli izleyiciler, hər vaxtınız xeyirli olsun. Bugünkü dərsimizdə biz skучать, соскучиться, заскучать, наскучить feillərini necə düzgün işlətmək lazımdır, onu öyrənəcəyik. İlk əvvəl başlayırıq скучать və соскучиться feillərindən. Скучать feili NSV-dir, соскучиться SV feildir. Və özlərindən sonra mütləq po predilogunu işlədirik və datilni падежи. Nə üçün və yaxud da kim üçünsə darıxırıqsa. Misal üçün, я скучаю по тебе, по дому, по маме. Mən sənin üçün darıxıram, ev üçün darıxıram, anam üçün darıxıram. Və yaxud da bitmiş tərzdə baxırıq. Я соскучилась, qadınlar deyir, kişilər deyir, я соскучился. По тебе, по дому, по mame. Mən sənin üçün, ev üçün, anam üçün darıxmışam və yaxud da darıxdım. Ümumiyyətlə, соскучиться feili SV olmaqla bərabər həm də yəni artıq o darıxmaq hissinin ən yuxarı səviyyədə olduğunu göstərir. Digər feil isə заскучать feilidir. Заскучать feili SV feilini istifadə edirik həmişə. Darıxmağa başlamaq deməkdir. Misal üçün, ребенок уже 2 дня не видит родителей. Он заскучал по ним. Uşaq artıq 2 gündür valideynlərini görmür. O, onlar üçün darıxmağa başlayıb. Yəni, bu o deməkdir ki, начал скучать по ним. Və yaxud da заскучать feilinin digər mənası isə kim üçünsə darıxmaqdan söhbət getmir, ümumiyyətlə bir şey darıxdırıcı olmağa başlamaqdır. Misal üçün, кажется, ты заскучал və yaxud da заскучала. Bu nə deməkdir? Кажется, тебе стало скучно. Yəni, sənə darıxdırıcı oldu. Yəni, şərt deyil kim üçünsə darıxasan, özün üçün nəsə oturmusan, darıxdın nəsə. Bu mənada. Və yaxud da, он заскучал без вас. Без вас ему стало скучно. Yəni, o sizsiz darıxmağa başladı. Darıxdırıcı oldu ona. Digər feil isə наскучивать, наскучить feilidir. Bu feil də ürəyini sıxmaq, darıxdırmaq mənasındadır. Misal üçün, мне наскучило весь день сидеть и ждать его звонка. Bütün gün oturub onun zəngini gözləmək mənim ürəyimi sıxdı, məni darıxdırdı. Özdə biz burada feil işlədiriksə, yəni oturub onun zəngini gözləmək məni darıxdırdı deyiriksə, mütləq feili biz işlətməliyik orta cinsdə, keçmiş zamanda, yəni наскучило. Bu nə deməkdir? Yəni məni təngə gətirdi, bezdirdi. Eyni ilə надоесть feili ilə sinonimdir. Мне надоело весь день сидеть и ждать его звонка. Başqa bir misalda baxırıq. Фильм был неинтересный, поэтому он быстро наскучил нам. Film maraqlı değildi, ona görə də tez bizi bezdirdi, bizi tez darıxdırdı. Yenə də burada baxmalıyıq. Kimi darıxdırdı bizi desək də biz bunu datilni падежdə işlətməliyik. Və film mужской rod olduğuna görə biz burada deyirik. Он da film наскучил нам. Bu da o deməkdir ki, film был неинтересный, он bыстро надоел нам. Bugünkü videoda bu qədər əziz izləyicilər, ümid edirəm ki, sizin üçün faydalı oldu. Sonda cümlələr var. Azərbaycan dilindən rus dilinə tərcümə edəcəksiniz. Biraz gözlədikdən sonra düzgün cavablar görsənəcək. Sağ olun, növbəti dərsimizdə görüşənədək.